Məqsədim 700 bal idi, amma 700 toplamaq biraz da şans məsələsidir. Yəni 690-dan yuxarı toplayacağımı əmin idim. Lakin şübhəli suallarım var idi, 2 dənə. Onlar da dəqiqləşdikdən sonra əmin olduq ki, 700 olacaq. Birinci qəbuldan 676 bal toplamışdım. Sınaqlarda 650-dən yuxarı toplayırdım. Lakin əməyimin qarşılığı deyildi deyə birinci qəbulu kifayətlənmədim, yenə də hazırlaşdım. Bizdə ən çox tarix, ədəbiyyat idi ki, bu fənlər daha çox oxumalı fənlərdir. Buna görə daha çox oxuyurdum, lakin 11-ci sinifdə ən çox testlərin üzərində işləyirdim. Amma belə rejimim konkret yox idi. Yəni, dərslərimi bölürdüm və nə qədər çatdırsam, o qədər edirdim. Özünə vaxt ayırmaq lazımdır, çünki fikrimi də imtihana yönətsəydim, həm stresli olardım, daha çox stresli olardım. Arada dostlarla görüşmək də lazımdır, sosial şəbəkdən istifadə etmək də lazımdır, amma müəyyən qədər təbii ki. 5-ci sinifdə müsabiqə yolu ilə bu məktəbə gəldim. Burada xüsusi istedadlar sinifi yaradılmışdı. Burada peşəkar müəllimlər, savadlı müəllimlər mənə öz köməklərini etdilər. Düzdür, hazırlığa getdim, amma hazırlığa getdikdən sonra başa düşdüm ki, mənə yalnızca təkrar kimi olur. Yəni, burada öyrəndiyim biliklər mənə necə böyük kömək etdiyini anladım. Üçüncü qrup üzrə gəncədən ilk, yəni 700-əm. Bu, mükəmməl bir hissdir, qürur vericidir. Hazırlaşanda Dövlət Ziraçı Akademiyasından Bakı Dövlət Universiteti arasındaydım. Lakin bu il AD Universitetin qəbul şərtləri dəyişdiyinə görə AD Universiteti haqqında düşünürəm. Hər bir uğur qazanan insan həyatında valideynləri əvəzsiz rol oynayır. Onlar mənə şərait yaratmasaydılar, onlar mənə qayğı göstərməsaydılar, bu cür nəticəni əldə edə bilməzdim. Çox qürur verici bir hissdir. Hər bir valideyn kimi mən də çox sevişliyəm. Sevincim həddidir, yoxdur, çünki əziyyət çəkirdi. Yəni, bugün o əziyyətin bəhrəsidir 700 bal. Çox sərbəst yox, nəzarət eləsinlər, maraqlansınlar, yəni, evdə də dəstək olsunlar uşağa, hər tərəfdə. Hər bir valideynə arzulayıram, belə övladın nailiyyətini görsün, uğurlarını görsün, bu sevincisini yaşasın. Azərbaycan Dövlət Əqliyyat Universitetinin pasiyentiyəm. Sevincan 5-ci sinifdən müsabiqə yolu ilə bu məktəbin istedadlar qrupuna seçilir. Tarix kitabını gətirir, bu tələbə qəbulunun qalın kitabıydı, 600-700 səhvəlik. Götürüb çantasında gətirə bilmirdi, kitabı iki dənə aldı. Birini məktəbdə qoyurdu, birini evdə oxuyurdu. Sevincan dəfələrlə şəhər səviyyəsində keçirilən birlik yarışlarının qalibi olub, qızıl medalçısı olub. Mərhəmətli Sevincanın oxuduğu sinifdə 20 şagird var idi. Bunların hamısı humanitar sahə üzrə, xüsusi istedadlar sinifində dərs aldılar. Və hamısı da yüksək balına ali məktəblərə qəbul olmuşlar. Mərhəmətli Sevincan 700 bal, Ramazan 690 bal, Məsmal Yevrüsal 690 bal, Fidan isə 676 bal. Və məktəbin valideynlərin etimadını doğrulduqlar. Heç nə mümkünsüz deyil. Kənardakıların sizə nə dediyinə fikir verməyin. Əsas odur, məqsədiniz olsun və məqsədiniz nə qədər yüksək olarsa olsun, sizin əldə etdiyiniz nəticə, qazandığınız uğur bir o qədər yüksək olacaq. Çalışın, ən mükəmməli, ən yüksək məqsəd götürün və ondan sonra da onun üçün çalışın, amma ürəklə çalışın, sevərək çalışın.